Bugün sizə Azərbaycan şahmat tarixinin ən yadda qalan qələbələrindən biri haqqında danışacağam. 2009-cu ildə Serbiyanın Novi Sad şəhərində keçirilən Avropa çempionatında qalib son turda müəyyənləşdi. Rusiya İspaniya ilə hesis etməsi millimiz üçün tarixi şans yaratmışdı. Hollandiya üzərində qələbə yığmamıza ilk dəfə Avropa çempionu olmağa imkan verəcəkdi. Üst lövhədə bərabərlik qeydə alındığı üçün bütün yük Vüqar Həşimovun çinində idi. 2014-cü ildə dünyasını dəyişən mərhum şahmatçımızın Selvagen Daniel ilə saatlarla davam edən əzmkər mübarizəsi nəticəsiz qalmadı. Vüqarın qələbə qazanması ilə Azərbaycan Avropa çempionu oldu. Bu, şahmatımızda yeni uğurlara cığır açdı. İndi isə gəlin Vüqar Həşimov ilə Selvagen Daniel arasında keçirilən oyuna baxaq. Vüqar ağ fiqurlarla oynayırdı. E4, C6. Bildiyimiz kimi bu variant karakal müdafiəsi adlanır. D4, D5. Burada bir çox gedişlər var. Misal üçün at C3 gedişi var və yaxud E vurur D gedişi var. Vüqar isə E5 gedişini seçmişdir. Vüqar çox vaxt oyunlarında E5 gedişini gələrdi. Fil F5, at F3, E6, fil E2, C5, fil E3. Bu variant əsas variantlardan hesab olunur. C vurur D, at D4. At D4'ün məqsədi aydındır. At F5 istəyirik. At E7, at D2, at B6. At D2 də məqsədi odur ki, atı 2-dəkin F3-ə aparsın. Fil C4, qala qurma, A6, top C1. Top C1 çox güclü gedişdir. Top C1 gedişinin ideyası C4 həyata keçirməkdir. Fil vurur F3, at vurur F3. Təbii ki, fillə vura bilmərik, çünki gördüyünüz kimi, əgər fillə vurularsa, növbəti gediş at E5 ola bilər. G6, C4, fil G7, C vurur D. Oyunda vəzir D5 gedişi olmuşdur. Təbii ki, E-də yaxşı gediş sayılmır, çünki E-dən sonra gördüyünüz kimi D5 piyadası təşkilənmiş piyada olduğuna görə ağların biraz üstünlüyü olur. Təbii ki, burada fil C5 gəlir və ağlarda üstünlük var. Əgər burada at D5 gedişi olarsa, o zaman biz fil C5 gəlir. Fil C5-i də məqsədə aydındır, qala qurmağa icazə vermirik. Yəni, biz razıyıq ki, E5 piyadası itirilsin, ancaq yetər ki, qaraların qala qurma gedişi olmasın. At vurur E5 olarsa, o zaman at E5, fil E5, fil F3. Fil F3 gedişi məqsədi təbii ki, fil vurur D5. Vəzirlər dəyişildikdən sonra topu E1 xanasına gəlib bağlamaya yaratmaqdır. Qaralar fil B2 vurur, fil D5. Fil D5 gedişinə vəzir D5 vurur. Əgər fil C1 oynayarsa, burada fil B7 gedişi var. Vəzir D1-ə, top D1, daha sonra misal üçün top B8 gedişi gələrsə, fil C6 mat var. Vəzir D5 vurmuşdur. Vəzir D5, E vurur D, top E1, şah D8, top B1 filə hücum. Fil C3, top C1 gəlir, filə yenidən hücum edirik. Əgər D4 gəlib piyadanı qoruyarsa, o zaman top B7 vururuq. Gördüyümüz kimi, ağların topu 7-ci xəttdə idealdır. Yəni, bir piyada geridə olmasına baxmayaraq, ağların vəziri daha yaxşıdır. Çünki top 7-ci xəttdədir, fil B6 gedişlər var, növbəti topumuzu aktivləşdirərsək, o zaman qaraların hətta yaxın zamanda mat olma təhlükələri də vardır. Oyunda CD gedişində vəzir D5 oynamışdır. Vəzir A4. Vəzir A5. Vəzir A5-ə qaralar vəzirləri dəyişmək istəyir. Təbii ki, bu ağlara sərf etmir. Vəzir B3 gəlir. Qala qurma. Vüqar burada fil C5 gedişini etmişdir. Lakin top FD1 daha yaxşı gediş hesab olunur. Top FD1-in məqsədi daha sonra fil C5 gəlməkdir və yaxud da topu D7 gələrə topu 7 çıxanaya gətirməkdir. At D5, fil C5, top D8, fil D6, vəzir B6-ya isə vəzirlər dəyişməkdir olar və yaxud da fil C4 gələ bilərdir. Yəni, 2 fil üstünlərinə oynamaq olardı. Fil C5 gedişinə top F8, fil D6, at E5. At E5, fil E5, top C5. Top C5 gəlməkdə həm vəzirə hücumdur, həm də E5-dəki filə hücumdur. Vəzir D2. Burada da təbii ki, top D1 yaxşı gediş sayılmır. Çünki fil H2 gedişi var. Fil H2-dən sonra əgər şah H2 və yaxud da fil H2 vurarsa, o zaman vəzir E2 gedişi vardır. Fil vurur E5, vəzir E2. Vəzir B7, at D5. Burada əsas oyun ağlarda fil var, qaralarda isə at var. Yəni filin ata qarşı oyunundan
söhbət gedəcək. Həm də eyni zamanda ağların fiqurları biraz daha aktivdir. İndi isə hal-hazırda Y5 fili müdafiəsizdir. Ona görə fili Y5 H8 xəttindən seçməyə məcburuq. Bir J3, top D8. H3, H3 gəlmək təbii gedişlərdəndir. Yəni F1 hansı topu oyuna qoşduğumuz zaman birinci xəttinə mat olmayaqdır. Yəni H3 gedişi edilməlidir. Top Y7, vəzirə hücum, vəzir dala qayıdıraq, top D7. Toplar D xəttinə qaralar birləşdirib. A3, H5, top seçki, vəzirə hücum, vəzir B5, vəzir F3. Ağlar təbii ki, çox istəyir ki, fili Y5-ə, daha sonra vəzir F6-ya gətirsin. At Y7. At Y7 bir növ filin Y5-ə gəlməyinin qarşısını almaq istəyir. Fil S7. At Y7 gəlişin isə səhv ona ibarət ki, fili S7 xanasına buraxır. Artıq toplar D xəttində qoşalaşa bilmir. Top C8 gəlir, top C1. Vəzir D5. Əgər at F5 gedişi olarsa, o zaman fil Y5. Burada təbii ki, top C2 çox-çox səhv gedişdir. Çünki top C2 gedişinə ağlar həmən qalib gəlir. Vəzir H8 gediş var. Daha sonra isə vəzir H8 mat istəyirik. Fil Y5 gedişinə top C8 gələrsə, bu zaman da ağların üstünlüyü olur. Çünki top C5 gedişi gəlib. Vəzirə hücum edirik. Və daha sonra eyni zamanda bizim J4 kimi gedişimiz də vardır. Ona görə qaralar burada vəzir D5 gəlib, vəzir Y2. Vəzir Y2-nin məqsədi aydındır. Vəzir A6 vurmaq istəyirik, vəzir B7. Vəzir B7 və hal-hazırda gördüyünüz kimi C7 fili müdafiəsizdir. Ona görə fil Y5, top C2. Təbii ki, burada vəzir C2 gedişi etmişdir. Top D5. Vəzir C3. Vəzir C3 istəyir ki, növbəti gedişlərdə fil H8, daha sonra vəzir J7 mat etsin. Şah H7 və ağlar fil H8 gedişi nedir? Növbəti gediş məlumdur, vəzir J7 istəyirik. Ona görə burada qaralar at F5 gəlməyə məcburdur. J4, burada at qaçarsa ya mat ya da fiqur etdirilir. G5 gəlib, J vurur F. Şah H8, F vurur J, F vurur J. Vəzir S6. Bu qədər burada vəzirlər dəyişməyə gedir, yəni oyun sonuna keçir. Təbii ki, burada ağlarda biraz üstünlük var. Vəzir S6, top S6, A5, top J6, şah H7, top B6. Top B6 məqsədi onunla əvvəlcə, əgər top 5-ci xəttdən qaçarsa, o zaman növbəti yer top B5 gəlib, həm A5 piyadasına, həm də Y5 piyadasına hücum olunur. Şah J7, A4. Top D4, A4 piyadasına hücum, B3, top D3, şah J2, Y4, top B5. Top B5-in məqsədi aydındır, həm A5 piyadasını, həm də H5 piyadasını vurmaq istəyir. Şah J6, H4, H4 də yaxşı gedişdir. Növbəti gedişlərdə topu J5-ə və yaxud da A5-i vurduqdan sonra topu J5-ə gətirmək üçün. Şah H6 gedişinə edib qaralar. Burada qaraların Y3 kimi gedişi də vardır. Y3-ə F4 gələ bilər ağlar və yaxud da F2 gedişi. İkisində də ağların qələbəyə şansları var. Ağlar burada top Y5 gedişini ediblər, lakin top A5 gedişi bəlkə də qələbəyə daha yaxın yol idi. Top B3, top Y5, top B4, A5, top A4, şah J3, top A2, top Y6, şah J7-yə A6 gəlirik. Və daha sonra şah F7 misal üçün gəlsə top H6 gəlirik və növbəti keçilərdə şah F5 istəyirik. Burada qaralar təbii ki top B3 gedişini ediblər. Top Y4, top A3. Top A3-ün əvəzinə top B4 gedişi də edilə bilərdi. O zaman şah F3 gedişi gəlir və ağların üstünlüyü artırdı. Top B4 vurmaq olmazdı. Top A3, F3. F3 gedişi məqsədi ondan ibarət ki, növbəti gedişlərdə şahı oyuna çıxaq. Şah J6, şah J3, şah F6, şah F4, top A1. Top sadəcə A xəttində gözləyir ki, top 4-cü xəttdən qaçarsa, o zaman A4 piyadasını vursun. Top C4, top A3, şah Y4, şah Y6, F4. Ağlar F piyadasını irəlilədir. Top A1, top C6, şah F7, top C4. Şah Y6, top C6, şah F7. Təbii ki, burada qaralar heç razıdır. Ancaq bu qara təbii ki, qələbə lazım idi. Ona görə oyunu davam etdirmək qərarına gəlir və şah F5 gedişini edir.
Top A4, top C7, şah F8, top A7. Top A7'nin məqsədi odur ki, qaraların topu da A xəttindən qaça bilməsin. Top A1, şah C6. Şah C6 geçişin məqsədindən ibarət ki, ağ piyada F6 xanasını kimi rahat irəliləsin. A4, F5, top C1, şah F6. Şah F6-nın da məqsədi aydındır. Top A8 mat istəyirik. Şah C8-in gəlməyə məcburdur. Top A4, top J4. Top J4-ün məqsədi top H4 vurmaqdan ibarətdir. Top A8, şah H7. Top A7, şah C8, top A8, şah C7 təşkil etdilər. Şah F7, top H4, F6. Və burada deyərdim ki, Daniye çox böyük çubuq səhvə yol verir. Və demək olar ki, bütün gedişlər oyunu hediyə aparır. Ancaq Daniel etdiyi gedişlə Daniel oyunu uçur və təbii ki, bu qələbə Azərbaycanımızı Avropa çempionu edir. Top F4, şah E6, H4, F7 və təbii ki, F8 bəzir istirahlar. Misal üçün, şah J7 gedişi yoxdur, çünki top J8 var, şah J7 isə F8 vəzir var. Top A8, top A8 misalın H3 gelişində də aydındır. Top F3 və yaxud da F4 fərq etməz gəlirik. H2 isə top H3 daha sonra H2-də şey piyada itirirlər. F7 gelişində şah G6 gəlmişdi qaralar. F8 vəzir. Top F8, top F8, şah G5, şah Y5. Və burada qaralar təslim olub. Əgər burada oyun davam etsədi, misalın H3 gelişi edilsəydi, o zaman top G8 şah, şah H4 gedişində isə şah F4. H2 gəlsə də artıq mənası yoxdur, çünki top H8 mat var. Və burada yuxarı qalib gəlir. Bununla da Azərbaycan ilk dəfə Avropa çempionu olur. Bu qədər. Növbəti videolarda görüşəndək.